Salam komanda, bugün yine mən sizə öz məhsullarımı göstərmək istəyirəm. Artıq gəlib məhsullarım, kuryer çatdırma ilə. İndi açaq görək nə sipariş vermişik. Bizim kağızımız, hədiyyə paketindən birini də sipariş verdim artıq. Bu dəfə özümə çox gözəl bir dəst sipariş vermişəm. Giordanico belə bir dəstdir. Hədiyyə də etmək olar, ancaq mən bunu özümə almışam. Ətir və krem çox gözəldir, xoşuma gəldi. Şampun böyük həcmdədir. 400 ml-dir bu şampun. Saçları deməli quru saçlar üçündür ən çox. Mən burada özümə yazıb götürmüşəm ki, sizə tam dəqiqliyi ilə hamısını deyim. Demək bu saçlar bu şampun zəifləmiş saçlar üçün parlaqlıq və sağlam görünüş verir. Əsas da ki, buruq saçlar üçün, burulan saçlar üçün mükəmməldir. Demək, dermatoloji sınaqdan keçirilib. Gündəlik istifadə üçün istifadə etmək olar. Nəzərdə tutulub. Belə bir daraq özümə sifariş etmişəm. Bu sabunları çox sevirəm. Həddindən artıq çox sevirəm bu sabunları. 2 dənə vurmuşam. Geçən səfər bu dəstdən vurmuşdum. İndirimdə idi. Bu səfər də vurdum. İndi özümə vurmuşam. Onu satdım. Ona görə də istəyirdim deyənə bunu da özümə vurdum. Əl kremləri bu kataloqda çox ucuz idi. Çox gözəldir. Böyük həcmdədir. Komanda görürsüz necə qəşəngdir. Qış gəlib əl kremlərimiz çox gözəldilər. İndirimdə idi hamısı. Sonra duş geli, 2 dənə duş geli vurmuşam. Sabun da vurmuşam. Onlar hələ gəlməyib. O birisi dəfə sifariş vermişəm bunu. Duş gelləridir. Qab yumaq üçün də istifadə edirəm mən bunları. Bir də belə bir duş geli vurdum. Süd və bal tərkibli. Bunu çoxdan da istəyirdim. Amma indirimə düşməmişdi. Bu kataloqda indirimdədir. Ona görə aldım. Sonra belə bir antispirant dezodorant vurmuşam. Bu mənim sifarişimdir. Sifariş üçün vurmuşam bunu. Belə bir balaca həcmdə süd və bal şampundur. Bunu demək, bunu da yazmışdım. Çox qəşəng süd və bal dərini çox qəşəng təsir eləyir saçlara. Nəmləndirir, çox qəşəng eləyir. Belə bir sabun vurmuşam. Alma və darçın. Bu sabundan istifadə eləmişəm. Çox xoşuma gəlib. Hal-hazırda da istifadə eləyirəm. Amma yenə vurmuşam. Çox xoşuma gəlib. Bu dəfə özümə tonal krem çəkmək üçün belə bir belə süngərlər vurdum. Tonal kremi çəkmək üçün. Deməli, komanda bu dəfə özümə göstərim. Yazmışam burada. Buğda proteini. Baxın, saçlar üçün belə bir vasitədir. Buğda proteini və kokos yağı ilə yüngül və yapışmayan vasitə. Saçları nəmləndirir və qidalandırır. Onların quruluğu ilə mübarizə aparır. Demək, o saçlarda əlavə mikroqat əmələ gətirir ki, bu da saçları qoruyur. Tərkibində silikon yoxdur. Demək, bunu istifadə etmək üçün bir dəqiqə kimi isti suya qoyuruq, sonra isə saçlara çəkirik. Çox bir dəfəlik istifadə üçündür.
Belə bir divandan tuş vurmuşam. İndirimdəydi bu kataloqda. Ona görə bunu vurdum. Bu isə divandan pomadadır. Albalı bomba. Bunu sifariş üçün vurmuşam. Mənim sifarişimdir. Bunu iş yoldaşım istəyir. Bir də belə bir üz üçün kremdir. Bunu bir dəfə vurmuşdum, satmışam. İndi bunu özümə vurmuşam. Dərinin tonunu bərabərləşdirir, ağardır. Çox gözəl kremdir. Sonra indi bu vasitələr haqqında sizə danışacağam. Bunlar haqqında. Bir dəqiqə. Belə bir ətir vurmuşam özümə. İndirimdəydi bu ətirlər. Bunu hədiyə edəcəm. Ona görə vurmuşam. Deməli belə komanda. Sizə bu kremdən danışım. Balzam kremdir. Balzam krem. Bu kataloqda indirimdəydi. Bunu gündəlik istifadə üçündür. Makyaj altından da çəkə bilərsiniz. Maska kimi də istifadə edə bilərsiniz. Bir də ki üzdə üzünüzə elə bil ki hər səhər və axşam kremindən əvvəl çəkə bilərsiniz. Demək bu nə edir? Dərini möhkəmləndirir. C vitamini, qara iris ekstratı və üzüm bütün dəri növləri üçün istifadə etmək mümkündür. Üzü elə bil ki tarımlaşdırır, cilalayır, çox qəşəng eləyir. Həftədə 2-3 dəfə sıx qatla 10-15 dəqiqə kimi maska kimi istifadə edə bilərsiniz. Dərini möhkəmləndirir və elastik nəmləndirir. Sonra demək burada bizim kapsullarımız var. Kapsula sifariş vermişəm bu dəfə. Bu üz üçün kremdir. Bir də kapsula. Bunu çoxdan istəyirdim. Baxın, çoxdan istəyirdim bunu. İndirimə düşüb ona görə aldım. Mən kapsulanı çox sevirəm. Saç üçün olan kapsulaları da çox sevirəm. Də üz üçündür bu kapsulalar. Demək 5 qidalandırıcı yağdan və qara süsən ekstraktından ibarət yüngül və zəngin birləşmə. Dərhal yumşaldır, tarımlayır və dəriyə məxmər zəriflik bəxş edir. Qüsurları gözə çarpacaq dərəcədə azaldır. Gecə və gündüz kreminin tətbiqindən əvvəl çəkə bilərsiniz. Bunun içində 28 dənə kapsul var. 4 həftə üçün nəzərdə tutulub, 40 yaş üzəri istifadə edə bilərsiniz. Bütün dəri növləri üçün keçərlidir. Bundan başqa gecə kremi vurdum. Bu krem mənə elə bil ki 50% indirimlə mən məhsul ala bilərdim. Bu gecə kremidir. 40 yaş üzəri üzə baxım seriyasındandır və bunun haqqında sizə danışmaq istəyirəm. Deməli bu krem nə edir? Köç hüceyrələrdən alınıb, yəni intensiv qidalandırıcı kompleks ilə gecə liftingidir. Dərini, yəni ki, dartır. 4 həftə əvvəl ərzində yumşaldır, nəmləndirir və qidalandırır. Demək, nə edir? Dərini hamarlaşdırır, möhkəm və elastiki edir, parlaq edir, sərbəst radikalları neytrallaşdırır və kollagen parçalanmaqdan qoruyur. Yumşaldır və yaşlanmanı ləngidir bu krem. İstifadə edəcəm, inşallah yaxşı olar. Bu da bizim kataloqumuzdur, yeni kataloqumuzdur və mənim məhsullarım bunlardır. Hər birinizin məhsulları xeyirli olsun inşallah. Bu dəsti də çox sevdim, həddindən artıq bunu özüm üçün almışam. Yeni il hədiyəsi.